Qarabağın qorxmaz igid qəhrəman oğlu Allahverdi Bağırov 1946-cı il aprelin 22-sində Ağdam şəhərində anadan olmuşdur. Onun Xocalı soyqırımı zamanı həlak olanlar döyüş meydanından çıxarılmasında, Azərbaycanlı əsirlərin erməni əsirləri ilə dəyişdirilməsində yüksək xidməti vardır. Allahverdi Bağırov 3 günün ərzində 1003 Xocalı əsirini ermənilərin əlindən xilas etmişdir. O cəsədləri Ağdamın məscidində kəfənə tutdurub torpağa tapşırırdı. Allahverdi Bağırov Ağdam ərazisində gedən döyüşlərdə mərdliklə vuruşub qəhrəmanlıq göstəribdir. Onun 1988-ci ildə Ağdamın özünü müdafiə dəstələrinin yaradılmasında və formalaşmasında yüksək xidməti olmuşdur. O komandir olmağına baxmayaraq həmişə öndə gedərdi. Döyüş yoldaşlarının söylədiyinə görə çox tələbkar həm də qayğıkeş insan olub. Allahverdi Bağırov 1992-ci il iyunun 14-də minaya düşərək şəhid olmuşdur və canından artıq sevdiyi torpaqda Ağdamın Şəhidlər Xiyabanında dəfn olunmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bu torpaqsız harda, nə vaxt, nə dərdim, xəzanımdır, xəzanımdır, xəzanım. Biz bütün şəhidlərimizə borcluyuq, onlar sayəsində torpaq həsrətimiz bitdi, Allah onlara rəhmət eləsin. Qatil gülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər, zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölüm kanını çəkdi şəhidlər.